Dostlar, bugün Qərb Xəbər TV-nin bölgəmizin mətbəxi proqramında Qazağın Göyçətəsi haqqında danışacaq. Qazağın Göyçətəsinin hazırlanması üçün aşağıdakı məhsullar lazımdır. Un, su, göyərti, ispanaq, kişniş, şüyü, cincilin, zövqə görə cəhvəri və s. Soğan və pindir. Hazırlanması. Göyərti yuyulur, suyu çəkiləndən sonra doğranır. Əlavə olunacaq pendir rəndələnir və soğan doğranır. Hər ikisi də duz əlavə olunur. Əvvəlcədən yoğrulmuş xəmir orta ölçüdə kündələnir. Yayılır, ölçüsünə uyğun olaraq göyərti əlavə olunur. Üstü yayılmış yuxanın boş qismi ilə bağlanır. Kənarları bərk edilib sacın üzərinə qoyulur. Bir tərəfi qızardıqdan sonra digər tərəfinə çevrilir. Hazır olduqda üzərinə kərə yağı, yenə də zövqə uyğun sumaq əlavə olunaraq yeyilir. Nuş olsun. Qərb Xəbər kanalını bəyənməyi və abunə olmağı unutmayın. Verilişin sponsoru yenə də özünüz.